Salam hörmətli və dəyərli Instagram izləyicilərimiz. Vaq firmasının belə bir qazan dəsti var. Mən bu keçim bu tərəfdən göstərim sizə. 4 ədəd qazandı, 1 ədəd belə bir basik taba. Basik taba nəyə deyilir? Basik taba bir balacəyində olur digər tavalara nisbətən. Plus da ki, 2 qulp olur. Bunlar taba qazan gedir. Həm tava kimi, həm qazan kimi istifadə eləmək olar. Orijinal Uakim firması, qalınlıq 3.2 mm, qiyməti dəst şəkildə 120 manat, təmiz Germaniya. Kim əgər yəni Germaniya olmağına şübhə eləyirsə, girsin Google-a. Yəni, Google-da bütün məlumatlar var. Uakim firması yazın, çıxacaqdır. Necə istehsal olunur və harada istehsal olunur, oldu. Təşəkkür edirəm. Bir daha, axırıncı sözüm odur ki, nəzərinizə çatdırım ki, digər rəngləri var. Qara, seri